Ötən gün Laçına köç edən sakinlər düz 31 ildən sonra ilk gecəni öz doğma evlərində keçiriblər. Əməkdaşlarımız da bununla bağlı süjet hazırlayıblar. Gəlin birlikdə izləyək. Laçınlıların Laçına qayıdışı fərqli görüntülərlə yadda qaldı. Onlar əvvəlcə Həkəri çayında ayaq saxlayıb, 31 il həsrət qaldıqları Həkəridə suyun axınını izlədilər. Hətta bu anı Laçına qayıdışın ilk günü kimi əbədləşdirənlər də oldu. Əvvəl Laçının yerli sakinləri, daha sonra köç kervanı 31 il əvvəl ayrı düşdükləri o müqəddəs məkana daxil oldu. Daha sonra mənzillərinin açarları onlara təqdim olundu. Köç axşam saatlarına qədər davam etdi. Hər kəs 31 il əvvəl yarımçıq qalan Laçın sevgisini doya-doya yaşadıqdan sonra yük avtomobillərində olan yüklərini evinə daşıdı. Tarixi ədalətin bərpa olunduğu gecədən başlayacaq Laçının Laçın günləri. İnanmadım, hələ də inanmıram ki, mən öz evimdəyəm, öz vətənimdəyəm. Yenə Allahım bu günə şükür. Yenicə təmirdən çıxan mənzilini görüb, onu 31 il əvvəlki evi ilə müqayisə edənlər də oldu. Qoxunamız oraya idi, buranı eliblər, qəşək düzəldiblər. Evlərində 4 metr idi 2 dənə, onun birini götürsə alın başını, qoy salı yekəldiblər. Yox, yaxşı eləyiblər. 31 illik həsrəti necə yaşayıb, bu ağır yükü çiyinlərində necə daşıdığını sözlərlə ifadə etməyə çalışanlar da oldu. 31 il hər günü, hər gecəsi, hər saatı fikirləşmişik ki, öz doğma torpaqlarımıza qayıdaq. Buralarda qəşək boşluqlar əkildik, anamla Allah ölümlərinə güzəl rəhmət eləsin. Gəlir də həmişə dedi ki, belə yox, belə. Onun üstündə biraz cırlaşırdı. Müsahibimizi göz yaşlarına boğan isə... Çoxları yoxdur həyatda. Allah ölümlərinin hamısına rəhmət eləsin. Hər kəsi elə 31 il əvvəlki xatirələri və Laçındakı ilk gecələrinin sevinci ilə baş-başa qoyub o ünvandan ayrıldıq. Laçını Laçınlılarla baş-başa buraxıb. Emin Babayev, Nüşabə Hidayət qızı, Space Xəbər Laçın.